Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya bu əraziyə nəzarəti itirib. Oxu24.com xəbər verir ki, Rusiyanın Belqorod vilayətinin qubernatoru Vyacheslav Gladkov Rusiya ordusunun Belqorod vilayətinin Sərhədyanı Novaya Tavolcanka yaşayış məntəqəsinə nəzarəti itirdiyini təsdiqləyib. Bugünə olan məlumata görə hələ ki ora daxil ola bilmərik. Rayon rəhbərinin hesabatına görə 100-ə yaxın adamın olduğunu bilirəm, lakin son 2 gündə atəş açılması məlumatı dəqiqləşdirməyə imkan vermir. Ümid edirəm ki, vəziyyət dəyişən kimi biz insanları qəsəbəni tərk etməyə inandırmaq üçün geri qayıda biləcəyik, Gladkov bildirib.